Mən Əkmal Baxadirov front-end development boyunca ballarını köpincə praktika bilən öyrətişini yola qoyacaqdan. İndi hələ kurslarımız indi başlanırdı, o planlaşdırıb nətəliyən. Yəni bizə də fəqat teoriya məhz, teoriya deyəndə məsələn, texnologiyanı alıb durub, nişətişini göstərib, prosto göstərib bərişəməz. Şu nərsəni, öyrənilgən nərsəni praktikada haqqiqi nişətib işlətişini göstərib bəriş. Yəni, proyekt işlənirdi. Haqiqi, kiskinə-kiskinə bulsam, şu nərsə qoşulqan, şu nərsə neydə işlətiləşi mümkün bulsa, şu nərsələ qoşulq proyekt işlətiləbiz. Misal, 2018-ci yılda qızıq başlanma, 2018-ci yıl universitetə girgənimdən kiyin, qızıqışım, özüm dostum arqalı olan, özüm isatçının deyən bir dostum, özüm proqramisədir, şu şundan görüb, özüm qızıq başlanma. Uzun müstakil örgənib başlanmam, Polonya Frontend dəstörçü sifətində. Nəkən, birinci iş fəaliyyətim 2020-ci il iyun ayında başlanan Təşkəndə Revolution Team-də Frontend dəstörçü sifətində iş başlanma. Revolution Team əsasən Asahi-nin dəstori təminatını təminlidədir. Revolution Team-ə barqamda bana neçə qalan, bana birinci startup proyektlərdə işləyəm mən. Startup proyektlərini mən özümə bərk qoyarlar. Revolution Team-in özündə iki dənə startup proyekti işləyəm mən. Axır nəcə barmadı, ləkin köp nəsə şundan öyrəngəm mən. Kəyən Revolution Team bələn işini toxtatıb, özüm müstəqil rəvişdə, freelance sifətində 2-3 proyekti alıb özüm işləb nətkəm mən. Yəni bir dostum, backendçi dostum bələn, özlərimiz startup qılışını başlanmış. Hazırda bit gəzgən startuplarımızdan arzanpay.ru dəyən startupımız var. Şu startupımız bitkən. Özü project management qızıq aman, üçün project management boyunca köpkinə nərsələrini görb var aman, videolarını, gərəkli nərsələrini, kitablarını okub, gərəkli məlumatlanıb, şu nərsə boyunca özüm bilim maşır aman. Yəni, qoşumca, şu özüm müsaxan boyunca bilimlərini maşır, taza texnologiyalarını görb çıxaman, başqa texnologiyanı görb çıxaman, niçiklə, bir-birsindən farkını çək, əvzəliklərini, kolay tərəflərindəki minuslarını görb çıxıb nətişə mümkün. Şu nərsələr boş vaxtımda. Özü opsiya etib aladan olsaq, dəstorlaşını həm mənim üzəm öyrənib bilədi internetdən, hazır məlumatdım ki. Ləkin, özü öyrənib durulan balla nə orada qınaladı, o əməliyyatda, yəni proyekti işləşdə qınaladı, nə o iş etişini bilməydi. Məsələn, başlanğıç bilən mağandan kiyin, nə o iş qılışını bilməydi. Nədən çətib öyrənişini, yəni portfolio yenilaşını bilməydi. Bizənə birinci etapımızdakı kursumuz şu portfolio yenilaşı üçün yardım bələdi. Yəni, birinci etapın özündə 2 aylık kurs boladı. 2 aylık kursuna çıxqandan ki, Blatçı, Verstalçik deyilir onu. Şunun olub işləyişi mümkün uzun 2 aylıqdan ki. Hazır front-end yönalısını bitirən balada özünə portfoliosunun içində 30-a yakın proyekti boladı. Bu da yəni, birincidən bu 5-ci qıyınçılıqsız. İndi qəbə qıyınçılıq boladı nisbətən. İşə giriş üçün kətdə yardan boladı. 30 dənə proyekt deyənə uzun kişi gələn ərsəməz. Gələcəkdəki maqsad, gələcəkdəki maqsadlardan biri indi şu xuda xilasın IT kampaniyatı şibərbər. Özüm həm axırı nəcə bunun kuru proqramisi olub nətib ürüşəməz, köpraq IT kampaniya nətib, köpraq çitbən işləşi nəsi. Şun üçün hazırdan uzun, şun ərsələrə təyər gəlsək görüb başladıq. IT kampaniyatı üçün həm başda bərbər işçilər buluşu gərək. Oputu boğan, bir nəsədə işlət bilədən işçilər nəsəsi buluşu gərək. Şun üçün, hazır özü, yenə bir özüm bir start-up proyekt başlanma. Bu start-up proyekt mənə heç niçik bir pol nəyə əkkəl olan start-upımız, ləkin köpçülük şu proqramistlərə yardım bələdi. Motivasiya məndə köpincə yıqılqandan kəyim boladı. Əngliskidə fail deyilik, nədədir bir amətsizlik buluşu mümkün, eləyə bir nəsə işləmin qalıb, bir nəsələrim oxşamin qalıb, oylanın, bulmanın ki, şu nərsə, doğrusu, məndə şu nəyə motivasiya buladı, şu köpraq işləşək, köpraq intiləşək, şu nərsəyə, şunda motivasiya buladı məndə.